Aprelin 2-sində bugün Dünya Autizm Məlumatlandırma Günüdür. Hazırda dünyada hər 88 uşaqdan biri, Azərbaycanda isə hər 100 uşaqdan 2-3-ü autizmli də olur. Bu barədə Autizm Defektoloji və Psixoloji Yardım Mərkəzi İctimai Birliyinin sədri Çiçək Məmmədli bildirib. Birlik sədri ölkəmizdə autizmli uşaqların dəqiq statistikasının aparıldığını, belə uşaqların rəsmi statistikadan dəfələrlə çox olduğunu vurğulayıb. Bizim hesablamalarımıza görə hazırda ölkədə 4000-ə yaxın autizmli xəstə var. Halbuki rəsmi qeydiyyatda olan autizmli uşaqların sayı 90 nəfər göstərilir. Bu sindromun diaqnozunu qoymaq çətindir. Bundan əlavə autizm sindromu 3 yaşından özünü büruzə verir. Yəni bu yaşından sonra diaqnoz qoyulur. Autizm 1 yaşından 4 yaşına qədər uşaqlarda özünü qeyri-iradi hərəkətlərlə, nitqin olmaması ilə və təkrar nitqlə, göz təmasından yayınma ilə depressiv formada büruzə verən sindromdur. 2000-ci ilə qədər bu xəstəlik adı altında şizofreniya, kəskin əqli gerilik, psixiki inkişafın ləngiməsi, intellekt problemi kimi qeydiyyat alınıb. Autizm sindromlu uşaqlar onunla danışan adama baxmır, yersiz ağlayır və ya gülür, bir sözü və ya bir hecanı bir neçə dəfə təkrar edir, işarə ilə göstərilən yerə baxmır, gedib gələcəyi yola bağlanır, gözünün yaxınlığını əli ilə təkrar hərəkət edir, göz təmasından yayınır, işığı yandırıb söndürməyi sevir, elektron əşyalara həvəsi olur və bir yerə saatlarla gözünü zilləyir. Çiçək Məmmədli İctimai Birliyi tərəfindən autizmli uşaqların problemlərini həll etmək üçün Milli Məclisə təkliflər verildiyini deyib. Sənəddə autizmli xəstələrin probleminə diqqət yetirilməsinə, dövlət səviyyəsində autizm araşdırma və bərpa mərkəzinin yaradılmasına, autizmli övladı olan ailələrə dövlət dəstəyi göstərilməsinə dair məsələlər vurğulanıb. COVID-19 pandemiyasından sonra xəstələrin çoxu koronavirusun yaratdığı ürək tutması və ya ürək damar xəstəlikləri səbəbindən dünyasını dəyişir. Koronavirus ilk ortaya çıxdığı zaman epidemik təsirini itirsə də fəsadları hələ də davam edir. Bildirilir ki, bugün infark nəticəsində ölənlərin çoxu COVID-ə yoluxmuş insanlardır. Bu məsələ ilə bağlı STV xəbərin qonağı olan kardioloq Validə Ağayeva müsahibə verib. COVID-dən sonra orqanizmdə bəzi dəyişikliklər baş verir. Qanın laxtalanma sistemində, yəni hemostazda müəyyən dəyişikliklər baş verir. Şəkər artır qanda, sonra damarlarda xırda bir dəyişikliklər baş verə bilər. Revmatik xəstəliklər varsa pasiyentdə onlar kəskinləşə bilir. Təzyiq xəstəsidirsə, onun təzyiq krizləri daha da arta bilər. Ürəkdə hər hansı bir damar daralması varsa, o arta bilər və ona görə əgər risk qrupunda olan pasiyentlər COVID keçiriblərsə və çox ağır keçiriblərsə, mütləq kardioloji müayinələrdən keçməlidir, instrumental müayinələrdən qan analizlərini verməlidir və sonra ehtiyac olsa müalicələrini almalıdırlar. Həmçinin həkim qeyd edib ki, son zamanlar yayılan viruslardan sonra ürək müayinəsindən keçmək şərtdir. Çünki bu infeksiyalar xüsusən risk qrupuna daxil olanların sağlamlığında çox ciddi fəsadlar yaradır. Ölkəmizdə qadınlarla bərabər arıqlamaq üçün əməliyyat etdirən kişilərin də sayı kifayət qədərdir. Köklük dünyada qlobal problemə çevrilib, çünki artıq çəki nəticəsində bir çox ağır xəstəliklər yaranır. Bu sözləri STV xüsusi buraxılışın qonağı, Tibb Universitetinin 1-ci Cərrahi Xəstəliklər Kafedrasının əməkdaşı, Bariatrik Metabolik Cərrahlar Assosiasiyasının sədri, Tibb üzrə fəlsəfə doktoru Tariyel Ömərov danışıb. Çox təəssüf hiss ilə qeyd edirəm ki, bugün bizə müraciət edən, arıqlamaq üçün müraciət edən 10 pasiyentdən yalnız biri, ikisi bu əməliyyatın və arıqlamağın necə effektiv bir sağlamlıq daşıyıcı bir moment olduğunu bilərək gəlir. Müəyyən qrup pasiyentlər, xüsusən gənc xanımlarımız, ailə münasibətlərində daha effektiv nəticə almaqdan ötürü, birdən yoldaşım məni bəyənməz, kənarda başqa biriləri ola bilər, bu hissdən gəlirlər. Bariatrik metabolik cərrahi əməliyyatlardan sonrakı dövrdə İki faktordan həyat keyfiyyət indeksini ölçürük. Yəni, biz pasiyenti arıqlatdıq, həyatında nələr dəyişdi? Bu, dünyanın verdiyi bir çıxlı dediyimiz gastrointestinal quality life indeksdir. İki, Hamilton kriteriyalarına əsasən pasiyentin psixomosional vəziyyətini dəyərləndirir və bunda məqalələrimizi yazırıq, beynəlxalq arenalarda, konferanslarda çıxış edirik o istiqamətdə. Çox təəssüf ki, bu statistik cədvəlləri topladığımız zaman çox önəmli bir faktla rastlaşırıq ki, əməliyyat olunub sırf həyat yoldaşına görə və yaxud da kiməsə görə sadəcə buna görə arıqlamaq istəyən gənc xanımlarımız arıqlayıb öz güvənlərini qazandıqdan sonra, ideal bədən quruluşuna sahib olduqdan sonra
öz həyat yoldaşlarından ayrılırlar ki, və bu artıq 600-ün üzərində statistik göstərici əsasında 11 il ərzində belə pasiyentimiz olubdur. Mədə kiçiltmə əməliyyatından əvvəl pasiyentlərin kompleks psixoloji müayinələrdən keçməsi mütləqdir. Çünki bir çox xanımlar sağlamlıq üçün deyil, keçirdikləri psixoloji sarsıntılara görə arıqlamaq istəyir, deyə Tariyel Ömərov bildirib. Bariatrik cərrah burada daha böyük bilik və bacarıqlara sahib olmalıdır ki, o pasiyenti endokrinoloqa, dietoloqa, psixoloqa yönləndirsin. İlk baxışda budur və mütləq bariatrik cərrah komandada bu 3 həkim ilkin poliklinik yaxınlaşmada olmalıdır. Əlbəttə ki, o pasiyentlərdə, misalçın, ilk müraciətlərində kövrəlmə, mən ailəmdə bu problemlər var, ona görə arıqlamaq istəyirəm, düşüncələri olduğu zaman mütləq şəkildə psixologa müraciət edirik. Psixiatriya yox, psixologa müraciət edirik. Bu önəmli məsələlərdən biridir. Çünki biz çalışırıq izah eləməyə ki, yəni mən hər zaman söyləmişəm ki, ruhunu sevə bilməyən bir insan sizin bədəninizi heç vaxt daimi sevə bilməz. Tariyel Ömərov qeyd edib ki, həm beynəlxalq, həm də lokal bariatrik metabolik cərrahlar assosiasiyalarının əsas məqsədlərindən biri də dünyavi problemə çevrilən piylənmə ilə mübarizə aparmaqdır. Tibb üzrə fəlsəfə doktoru həmçinin bildirib ki, Azərbaycanda bununla bağlı hər il tədbirlər keçirilir. Beynəlxalq mütəxəssislər ölkəmizə dəvət olunur və əhalini maarifləndirməsi ilə həyata keçirilir. Alimlər uzun araşdırmadan sonra maraqlı nəticə ilə qarşılaşıb. Məlum olub ki, arıqlamaq üçün qəbul edilən bəzi diabetik dərmanların istifadəsindən sonra qadınlar kütləvi şəkildə hamilə qalmağa başlayıb. Bir çox qadın hamiləlik xəbərinin onlar üçün tamamilə gözlənilməz olduğunu etiraf edib. Reproduktiv tip və piylənmə sayəsində həkimlər diabet dərmanları ilə çəki itirərkən, qadınlarda ana olma potensialının artması tendensiyası müşahidə etdiklərini bildirib. Mütəxəssislər səbəblərdən biri kimi bu dərmanların çəkiyə təsiri nəticəsində qadınların arıqladıqca piylənmə və metabolik pozuntuların yaratdığı hormonal balansın bərpa olunduğunu iddia edir. Saç boyalarının tərkibində xərçəng yaradan maddələr var. Amerika Xərçəng Cəmiyyəti saçlarla bərabər qaşların və kipriklərin də rənglənməsini tövsiyə etmir. Saç boyası kimi kimyəvi maddələr ciddi allergik reaksiyalar yaradır. Bu maddələr 80-ci illərdən sonra bir sıra ölkələrdə rəsmən qadağan edilib. Professor Dr. Sərdar Akgün gizli istehsal olunan və tərkibi bilinməyən markalardan istifadə etməməli olduğunuzu deyib. Digər mühüm məsələ isə saç ustalarının da xərçəng riski altında olmasıdır. Çünki bu məhsullar həm boya ilə, həm dəridən, həm də ingalasiya yolu ilə keçir. Ona görə də bu insanların 10 ildən sonra sidik hissəsi xərçənginə tutulma ehtimalı var deyə həkim qeyd edib. Həmçinin Sərdar Akgün əlcəksiz boyaya toxunmamağı və proses zamanı havalandırma sisteminə istifadə etməyi, pəncərələri açmağı tövsiyə edib.